bu məsələlər İsveçrənin daxilindən qırağa çıxmamalı. Ermənistanda baş verənlər bizim diqqət mərkəzimizdədir. Vigen Sarkisyanın müdafiə naziri təyin edilməsini ilk təbrik edən İran oldu. Bunu bugün Siyasi İnnovasiya və Texnologiyalar Mərkəzinin sədri politoloq Mübariz Əhmədoğlu keçirdiyi mətbuat konfransında deyib. Onun sözlərinə görə İranın müdafiə nazirinin müavini Nəsrullah Kələntəri Ermənistana göndərdi ki, Vigen Sarkisyanı təbrik etsin. Sarkisyanın gəlişi ilə erməni təxribatlarına yeni dinamizm verildi. Azərbaycan, Rusiya, İran prezidentlərinin müştərək formatı Azərbaycanın dünya geosiyasətində oynaya biləcəyi yeni rolu, yeni aktorluğu rəsmiləşdirdi. Buna bir mənalı, heç kəsin şək şübhəsi olmasın. Ona görə, əgər bu günləri deyək ki, misal üçün, Suriyada proses gedirsə, hökmən biz onun Azərbaycana təsirində plusu, minusu görməliyik. Mosul əməliyyatında deləcə, Normand dövdüyündə deləcə. Politoloq həmçinin Gürcüstanda keçirilən parlament seçkilərindən də danışıb, bildirib ki, Qərb Gürcüstanda anti-Rusiyaçı radikal qüvvələrin hakimiyyətə gəlməsində maraqlı deyil. Əslində, mən sizə deyim ki, Gürcüstandakı bu parlament seçkilərinin əvvəldən axıra qədər hər şey geosiyasət idi. Hər şey geosiyasət idi. Üst partiya düşdü. Şalə Bayramlı, Ceyhun Rasimoğlu, Cəlil Rəcəbli, Səs TV.